Çox tez-tez belə vəziyyətlə rastlaşırıq. İnsan həvəslə hansısa bir işə başlayır, tam fədakarlıqla çalışır, sonra birdən-birə ruhdan düşür. Ətraf onun üçün əhəmiyyətsiz olur və pasivlik, laqeydlik yaranır. İnsan daxilində bir boşluq hiss edir. Qarşısına qoyduğu məqsədlər belə maraqsız görünür. Aslında həvəs olmur içərisində, heç nəməyə həvəsin olmur. Yo, arada olub, amma düzəlib də öz-özünə. Bəzi insanda olur da, həyatdan soyuyur, tükənmək sindromu olur. Həyatdan soyuyursan artıq, güldüyün bir şeyə artıq gülmürsən. Mütəxəssislər bu prosesi emosional yanma və ya tükənmişlik sindrom adlandırırlar. Yanma sindromu deyəndə insanda emosional, zehni və fiziki yorğunluqla müşahidə olunan psixi proses nəzərdə tutulur. Bəs bu sindrom hansı hallarda müşahidə olunur? Nəzərə alaq ki, emosional yanma sindromu genetik də ola bilər və həyat tərzindən əldə edilmiş xroniki sindromlar yorğunluq sindromu nəticəsində də yəni ola bilər və bu günlük rutinimizin insanların günlük rutinlərinin düzgün qurmaması nəticəsində daha qabarıq şəkildə özünü göstərir. Bu baxımdan insanlar aqressiv olduqları halda, artıq özlərini depressiyada hiss etdikləri halda mütləq şəkildə bunun səbəbini araşdırmalı və orqanizmdə sağlıq problemləri yaşadığı halda mütləq şəkildə mütəxəssislərə müraciət etməkdən qorxmamalıdır. Psixoloqun sözlərinə görə tükənmə zamanı işin əvvəlində insanı cəlb edən motivasiya artıq ona heç bir təsir göstərmir. Bu vəziyyətdə orqanizm stresə reaksiya verir və müxtəlif yollarla onun öhdəsindən gəlməyə çalışır. Tək böyüklər arasından deyil, əlbəttə ki, yaş dövrünə uyğun olaraq daha çox 30-35 yaşından sonra, 60-65 yaşından sonra qabarıq şəkildə özünü göstərirsə, hazırki dövrümüzdə ailədən və yaxud da sosiumdan əldə edilmiş özgüvən azlığı və aqressiya nəticəsində az yaşlı uşaqlarda da emosional tükənmə sindromu özünü göstərə bilər. Mütəxəssislər bildirirlər ki, insan monoton həyat tərzini dəyişməklə tükənmişlik sindromundan azad ola bilər. Yəni, kinoya gedin, səyahət edin, öz xəyallarınıza vaxt ayırın. İş prosesinə isə rəngarəngliyi qatın. Bundan başqa, negativ emosiyaların öhdəsindən gəlməklə də bu sindromdan yaxa qurtarmaq mümkündür. Nilufər Səlim, İlkin Məmmədov, Teli Səhər.